6-sı günü zəng gəlmişdi ki, bir dəqiqə evdən çıxırsan, çıxmasın, qardaşın filan kəsdən qabada gedir, dostunun adını çəkmişdi. Demirəm, nömrə almağa göndərmişdim. Cibinə nə satıb tutduracaq onu. Onu kim, onu bildirsin? O səsi də Həmzə yazılmış. Bir neçə gündür ki, ölkə gündəminin əsas müzakirə mövzularından biri də 21 yaşlı Səlyan rayon sakini Aytəkin Abdullayevanın polis zabiti Həmzə Əzizov tərəfindən təcavüzə uğraması ilə bağlı gəzən iddialardır. Bununla bağlı AXÇP funksioneri Əlizamin Salayev sosial şəbəkədə video görüntülər yayaraq polisi ittiham etmişdi. Bu görüntülərdən sonra Əlizamin Salayev 30 sutka həbs cəzasına məhkum edilib. İddia olunur ki, Aytəkin Abdullayeva özünə qarşı edilən təhqirə dözməyərək polis zabitinə bıçaq zərbələri endirib. Bu səbəbdən də hakim qarşısına çıxarılaraq 7 il həbs cəzasına məhkum olunub. Bəs reallıqda məsələ necə olub, hadisə hansı zəmində baş verib? Aytəkinin törətdiyi əməl doğrudan da ağır cinayət edimi ki, prokuror ona 11 il 3 ay iş istəyib. Məsələnin mahiyyətini öyrənmək, suallara cavab almaq üçün Salyan rayonunda yaşayan Aytəkin Abdullayevanın ailəsinin yanına yollandıq. Avqustun 8-i gəlin köçürmüşəm. On altısı günü bağ evinə gedib Mərdəkana. Köçün yığmışıq gedib bağ evinə. 18-ci günü zəng gəlib ki, evdə yoxdur, evdən çıxıb. Məktub yazıb, evdən çıxıb. Nə yazmışdı məktubda? Məktubda yazıb ki, xalam oğlusan, sənə böyük hörmətim var. Xaricə çıxıb gedəcəyi istədiyim oğlana qaçıram. Belə. O da yazıran, qonşudakı oğlan olub da, ən sahib adında oğlandı. Nişanlanmamışdan da qabaq iki qızın atasıdır. Nişanlanmamışdan da qabaq əlaqələri olub, amma valideyn kimi evdə hiss eləməmişik, bilməmişik. Qorxuzub qızı bizə heç nə deməyib. Nə kimi əlaqəsi olub? Telefon əlaqələri olub. Ancaq telefonla olub sözləri. Gələ qapma döyə evdə, çünki yoldaşım Sümeyindən çıxıb evə gəlib, mən gün ortadan sonra evdə olmuşamsa, telefon əlaqələri. Ola bilsin, pəncərədən ya çəpərdən zaddan nəsə sözləri olub, danışıqlar eləyiblər, amma ki, görüşmək kimi bilmirəm orasını. Çünki onu elə qorxuzub ki, o qorxaqdır da, yəni qızım danışmayıb mənsin heç nə. Qızınız əri evindən həmin bu qonşu oğlanla qaçmaq adınla ayrılıb gəlib? Onun adıyla hə. O bunu deyib ki, mən səhə saxlayacağım, aparacağım, ailə quracaq, xaricə gedəcək. Qızınızın xəbər olub ki, bu oğlan evlidir? Yəqin xəbər olmamış olmaz, qonşu da yaşayır. Və bunu bilə-bilə? Bilə-bilə. Aha. Ağlı olmayıb də üstündə, yəni ki, qızınız qaçıb gəlib, xəbəriniz olubmu bu müddət ərzində qız harada olub bəs? Yox, o bilməmişik, hara parmağın. Aha. Hara parmağın bilməmişik, 4 gündən sonra bilmişik. Amma qaçdığı gündən 2 gün sonra oğlanın anası da bilib, ailəsi hamısı biliblər ki, oğlan bu qızı aparıb. O bilə-bilə də mən xəbər eləməyiblər. Əslində tayda işgəncə veriblər, qollarıza da gömgə idi, getdim bura ekspertə, dedi ki, gecdi, gərək vaxtında gətiriyiriz. Dedim, qollarında olur da, dərinin üstündən gedir, ət də bilir. Sıyrı zad yox idi, ancaq gömgöydü, göylərin yeri saralmışdı qollarında. Bədəni ağdı deyimdən bilinirdi. Aparıb elənti, barmağının üzüyünü götürüb, qızın nişan üzüqü olub da barmağında. Qulağındakı sırğandan səpi, amma üstündə idi qızın, məndə deyindi deyib də. Belə çıxadıb yoldan aparıb, hara aparmağında bilmirdi, harada kirayə saxlamağını, sonra eşdi ki, səliyəndə kirayə tutub saxlayıb. Sonra da anasının əlinə şəhərdə atılıb taksi tərəfə qız. İtələnib atılıb taksi tərəfə. Yola atılıb. Əvvəl telefon nömrəsi verib orada təzə nömrə, kartdan çıxadıb təzə nömrə verib ki, bunu sal telefonun üstünə nəfəsim də gəlməsin. Diqnən ki, anın gələ gəlsinlər, səhə aparsınlar. Sonradan qız boynuna aldı ki, oğlanın anası veribmiş o telefonun nömrəsi, təzə nömrəni. Alıblar, veriblər yəqin ki, öz nömrələri ilə olmasın da, yəni. Sonra biz zəng gəldi gecə saat 12 idi və biz tapdıq, çıxdıq, getdik şəhərə, Bakıya. Getdik qızı da... Ayın deməli 22-ci günü gecə, 23-ünə keçən gecə. 22-ci günü. Sentyabr. Bəli, sentyabr. Avqustun. Avqustun 22-si, 23-ünə keçən gecə. Kim zəng elədi sizə? Qız öz səsi ilə zəng elədi bizə ki... Həmən buradayım. Ağlaya-ağlaya ki, gəlin mənə götürüm, amma burada taksi şoförü var. O mənə aparır polis şöbəsinə, 8-ci polis şöbəsinə. Deməli, bir heybətdən biraz oyanatda. Gecə saat... Bilmirəm, tanımadığımız yerdir, nə bilim ki, taksi şoförü naşı adamdır, güc balanla tapdıq, saat 4-ün yarısı yadı tapdıq, getdi patandarda qaynım gilə, bağ evinə, orada gördü ki, qız halı yoxdur özündə.
Hardasa 5 gün, 6 gün qız heç nə çörək zad yemədi, ağlı üstündə yox idi. Səhəri günü skori gəldi üstünə, qırc oldu qız. Skori gəldi, azızadı, əqildi qızın ki, həkim zad çağırdı o evə, vəziyyətdən çıxartdılar, 3-4 saatdan sonra vəziyyətdən çıxdı qız. Səhəri günü getdi nervatologa, həkimə. Ondan sonra da, hardasa 2 gündən sonra çıxdı gəldik evimizə, bura. Bura gələndən sonra, sentyabrın 10-una qədər olandı bu. Aha. Sentyabrın 10-u günü biz ucə qaldı o evdə özümüz, atası, qardaşı, mən, qız. Ki, mən bu danladım, ki, üstünə çox getdim, danladım ki, niyə belə olmuşsan da və sən öz ağlın olmalı idi, çıxmamalı idi o evdən. Aha. Dedi ki, belə, hələ gələ boyun almırdı, çünki qorxuzmuşlar ki, heç nə demək aldı inlər və. Ana bir yandan, ata bir yandan, özü bir yandan ki, heç nə demək, mən kiminlə gedmək idi mən? Belə qorxuzmuşlar qızı. Sonra mən də... Üstünə getdiniz qızım üstünə getdiyinə və görə da, hər şey öyrəndi, yox, hər şey onu da öyrənmədim. Qız axşam çağı vaxtı evdən qaçdı axşam çağı. Siz onu danlayandan sonra? Mən o danlayan sonra işdən, evdən qaçdı qız. Aha. Həmin günü biz hava qaralırdı uca, zəng elədim 102-yə. Polis şöbəsində zəng elədim. Bu aynı işəsində olub, o da, evdən o da, qaçma. Aynı onun da. Sentyabrın 10-u. Zəng elədim polis şöbəsinə, pasportunu götürdük, getdi, 102-yə zəng elədik. Aha. Haradasa bir 15-20 dəqiqə keçəndən sonra zəng gəldi ki, qızınız tapılıb, gəlin aparın. Hardan tapılmışdı? Hardan tapılmağını da orada bizə demədi. Məhkəmə ərzində bizə dedi qız. Sonra söhbət asıldı. O gör necə qorxusublar ki, yana demə. Orada da onu dedim hardan tapımsan, dedi özün kürə attığı yerdə. Kürə attığı yerdə mücadaldan tutublar. Polislər. Polislər cua. Orada hansı növbəçi polislər bunlara cua təhvil verib. Amma onlar da yalan imiş. Növbəçi polislər qızınızı tapıb kimə təhvil verib? Zar olub, aha. Orada Həmzə olub, aha. Bir də ki, Ceyhun, Kərmov Ceyhun kimdə o olub. Və üst sizə zəng edib qızınızı tapmışam deyən kim olub? Həmzə olub. Aha. Əzov Həmzə. Həmzə, baş tədqiqatçı. Baş tədqiqatçı Həmzə. Səlyan rayonunda baş tədqiqatçı. Bəli, Səlyan rayon şöbəsində baş tədqiqatçı işləyir. Biz getdik ki, qızımız itib ona müraciət elədik. Bizə göstəriş verilir ki, onun yanına gedin də. Aha. O da dedi ki, gedin, tapılanda, ta 102-də demişik, xəbər vermişsiniz, tapılanda sizə xəbər eləyərik. Oturdu onun iş yerində, muzeydə otururdu. Sonra nə oldu? Qızınızı tapdınız, gətirdiniz evə. Qızı tapdılar, biz getdik şöbəyə, qızı götürüb gətirəndə, 2 gündən sonra getdik izahat yazmağa ki, 102-ni geriyə, qızı götürək, gətirək. Orada izahat yazanda oğlumla mən başqa otaqda yazdıq, qız həm can otağında idi. O nə izahat yazırdı, yazdırmadı bilmirəm, orada nömrə verib mən qızıma. Birinci cib telefonu, biri ev telefonu. Gətirib evə qoydu. Birində deyib gizlət heç kəsə vermə. Qız qoyub şalvarın cibinə onu həmcə verib. Mən də otağından çıxanda gördüm bu əsir. Dedim nə üçün qorxursan, nədən əsirsən? Dedi ki, çıxaq gedək burada qaqaşa nəsə eləyəcəklər oğlum üçün. Dedim sənə nəsə deyiblər içəridə, demədi heç nə. Qorxuzub da demə. Aha. Heç nə demə. Sadəcə olur Həmzənin nə marağı var ki, sizin qızınızı qorxusun? Yəqin fikirləşib ki, 10 gün ailəsi olub ta ürəyin nəsə psixoloq çəkmək fikri olar da başqa nə ola bilər ki burada? Başqa nə ola bilər ki burada? Sonra nə oldu? Çünki ondan qabaq neçə də hadisələr olmuşdu o barədə biz eşitmişdik ki, neçə qızları yoldan çıxadan adamdır bu. Həmzə. Bəli. Amma onların valideynləri heç kəs çıxmadı üzə. İndi qorxublarını edənsə, mən ən ağır mənim başıma gəldi. Sonra gəldik evə biz. Axşamı 3-4 gün keçdi üstündən ayın 16-cı günü. Sentyabrın 16-cı günü. Onu bir gedib evdə, 16 gün mən həyətdə paltar sarırdım, içəri girdim, gördüm qızı yoxdur. Oğluma pul verdim ki, gecin nömrə al, gətir 3 dənə, üçümüzdə nömrəmizi dəyişək, qızın telefonu yoxdur. Nömrəmizi dəyişək, zənglərdən ucaq mən bir istəyirəm, nə qədər zəng gələr, adam əsəb stres. Uşağı bloqdan çıxıb gedməyə, 15 dəqiqə keçmədi, heç mən paltarları həyətə sərəndə, gəldim, gördüm ki, qız yoxdur evdə. Bura baxdım, bura baxdım, qız yoxdur. Gədə, gözlədi, saat 6 oldu, bu işdən gəldi axşam çağı, zəng elədi Həmziyə. Nömrə qoy, baxa bizə evə. Zəng elədi Həmziyə, deyir ki, qız evdən gedib, dedi ki, neynəyə bəs, bunun telefonu ilə. Dedi ki, narahat olma, havasını dəyişməyə çıxıb, sabah axşam çağına gələr. Nəsə biz şübhələndik burada. Sizə dəqiq vaxt deyir ki, sabah axşam çağına gələr. Bəli, narahat olmayın, havasını dəyişməyə çıxıb, sabah axşam çağına gələr. Bu qulağın dibinə, gözləyin, səhər, havasını dəyişməyə çıxıb. Aha, siz nə etdiniz bəs? Axşam gözləmədi, axşam getdik şöbəyə, getdik ki, belə də, belə belə, getdik gördük, orada yoxdur, çıxdı gəldik evə, səhər saat 10-un yarısıydı, durduq getdik şöbəyə, şöbəyə getdik bunun yanına. Gördüm, bunun əlində balaca ağ telefon var idi belə,
tez-tez oturduğu yerdə yazışırdı. Mən dedi ki, sənin quzun sərtizlərindən, sənin Quyçuda qohumun var, kənddə, Quyçu kəndi var burada. Səlyanın Quyçu kəndində, sənin qohumun var, dedim, yox, dedi, qızın Quyçu kəndindədir. Dedim, ora haradan gedib çıxa bilər mənim qızım? Baş açmadım da, haradan dedim, mən insan orada indi. Dedim ki, orada mən elə bir qohumum yoxdur. Dedi, hə, sənin qızın orada mən zəng edib ki, nəsə də mənlə danışıb telefonda. Bu da ancaq əlində var, telefon belə yazışır tez-tez, o telefon üzə çıxmadı. Balaca dedim, ax telefondur, bax belə. Amma özünün başqa belə telefonda var idi. Amma bu telefondan yazışırdı. Amma birinci dəfədə biz qızda telefonu tutanda əlimizdə apardıq, verdik. Mənim öz telefonum da oldu. Orada olan nə səslər var idi, görmüşlər, yazışmalar, oğlumun adı nə idi, nömrə. Hamısı orada silindi. Düzdür, mənə dedilər, siləkdim, hə, neynə, silək, mən bilmədim. Nə var idi ki, onun içində var idi, həmin günü zəng gəlmişdi, ayın. 16-sı günü zəng gəlmişdi ki, bir dəqiqə evdən çıxırsan, çıxmasın, qardaşım filan kəsdən qabada gedir, dostunun adını çəkmişdi. Demirəm, nömrə almağa göndərmişdim. Cibinə nə satıb tutduracaq onu. Onu kim, onu bildirsin? O səsi də Həmzə yazıbmış. Həmzə qızımıza yazıb ki? Qızıma yazıb ki, bir dəqiqənin içində evdən çıxırsan, çıxmasın, mesajı sil evdən çıx, çıxmasın, sən qardaşı şərri edin. Hansı ki, qızımız həmin günü evdən qaçmışdı. Həmin günü qaçdı qızım. Aha. O mesajı qız telefondan sildi, telefona nə qədər baxdım, oğlum baxdı, mənim başım çıxma, oğlum baş çıxır. Baxdı, o tapmadı o mesajı, qız silmişdi mesajı. Çıxdıq, getdiyi şöbəyə həmin günü gəldi. Ki, qız belə-belə, də səhəri günündə bu hadisə baş verdi, çağlanma hadisəsi. Ayın 17-si olub. Sentyabrın 17-sində, səhər saat 10 idi, biz getdik. Yoldaşım, mən, oğlum getdi şöbəyə, polis şöbəsinə, getdi Həmzənin otağına. Dedi, səhər, bəyaqları, sənin qızı mən mesaj yazıb. Bilmirəm də, indi bu orada olan haqqısa nə tər olub gedib kəndə çıxıb bu qız, yanında kimlər olub, niyə onun yanına qarolçu qoyub. Çünki qız Həmzənlə danışdı, dedi, qızı gətirirəm Səlyana, dedim, gedim mən vağzala, qız hardan gəlirsə, o avtobusda mən qızımı götürüm, aparım evimə. Dedi, yox gedmə, niyə gedirsən? Həmzə qoymadı məni, oturduq orada gözlədik. Gözlədik orada, dedi ki, qıza hara gələ bilərsən, Mahirənin aptekin yanına gələ bilərsən. Böyük aptek var şəhərin içində, ora. Şöbədən biraz çox kənardır. Ora gələ bilərsən, qız var deyir ki, hə, gələ bilərəm. Deyir ki, gəl Mahirənin aptekinə, mən də gəlib sənə orada götürürəm. Hələ demirə, sənə valideynlərə təhvil verəcəm. Gəlin, mən də sənə orada götürəcəm. Qız da telefonda indi, bana nə səsləşirlər yazışıla bilmirəm. Dedim ki, biz taksi tutaq gedək, sən də onda öz maşınına get, qızı təhvil verir bizə, biz çıxaq gedək evimizə. Həmin gündə şəhərə gedirdim ki, axşama, gedim qızsın, həkim tapın, biraz əsəblərinə müalicə elətdirim də bu qızın. Bu da elə sözünün başı əvvəli odur ki, qızın başı qaçıb, qızın başına hava gəlib, qızın başı qaçıb, başına hava gəlib. Sən ona nəsə yazışırsan telefondakı o sözləri mənə deyirsən. İndi qız oradan sənə nə deyir demir, mənə qarandıqdır. Gərək çıxlanma anına. Biz mindik mu maşınına. Polisin şöbəsi ilə məhkəmənin qabağında, polis şöbəsindən məhkəmənin qabağına can gəldi. 50 metrə olmaya, dedi, düşün maşından. Bunlar düşdülər, mən düşmək istəmədim. Dedi, yox, sən də düş. Dedim, yox, düşmək istəmirəm. Qoy, laf qızım mənə görsün ki, maşındayam. Dedi, yol düşəcəksən. Məcbur mənə də saldı maşından yerə. Mən yaşlı adamam, yoldaşım yaşlıdır. Oğlum arıq belə yelləmə getdi ki, maşının dalib çatmaq olmur axı maşına. Qara hündür maşındır, sürətlə gedən maşındır. Hə, Lexus. Bu gedər orada Mahirənin aptekində ha tərəfdəsə qızı götürər. Deməli bizə təhvil verməkdən maşını fırladar nə bilim hara, orada nəsə sözləri olar qızla. Qızın deməyi ilə orada qızı təhqir eləyib, qardaşını da təhqir eləyib. Qız deyir ki, məni təhqir elədi. Qardaşımı da mən ona görə bıçağı vurdum. Məhkəmədə dedi ya əvvəlcə. Mənə deyirdi, sonra axırıncı məhkəmədə, ikinci məhkəmədə dedi qız o söz orada. Dedi, məni təhqir elədiyinə, qardaşımı təhqir elədiyinə vurdum, özümü qorumaq üçün. Elə dedi. Bəs onda bıçaq hardaydı? Amma mən daldan oğlum gəldi, mənim qolumdan tutdu ki, amma qız Həmzəni vurub, vəziyyətdə adamın ağlı başına qolumur, yaxınlaşanda qıza gördüm, əsir qısılıb buna, qolunun altına. Dedi ki, bıçağı mənə verdi ki, Həmzə bıçağı verdi mənə. Dedi, qardaşın gəlir, vır qardaşı, özü qoru. Va, belə bir söz işlətdi qız orada. Orada oğlum maşından salıb yerə qızı döyüb. İndi bilmirəm, özünüz bilərsiniz. Salıb yerə, bıçağı vurandan sonra mənim oğlum qızı salıb yerə orada döyüb, bunuşlar da yığılmışmış. Bıçağı alıb da, qızın əlindən ki, Taysan onu niyə vurdun? Bıçaq düşüb yerə, götürüb oğlum qoymuşdu əlvarını burasına də şöbəyə gəlmək üçün, orada qızı döymüşdü. Orada da qonşular hamısı görmüşdü ki, onlar elə bir ki, Həmzə döyüb qızı.
Çox adam dedi ki, Həmzə döyüb qızı. Həmzə niyə axtar çatır da o döyməyə yanı. Amma oğlum dedi ki, yox, mən döymüşəm onu. Sonra oradan da gətirdi şöbəyə. Şöbədə aldılar əlimizdə. Bax, başımıza gələn bu. Həmzənin qızınıza bıçaq verməkdə, qardaşını bıçaqlatmaqda məqsədi nə ola bilər? Bilmirəm. Yəni ki, demirəm, bəs orada deyiblər ki, sən bizi valideynlərə desin, şöbədə gedib desin ki, biz səni harda aparmışıq, saxlamışıq, gətirmişik. Bizim paqonumuz var, bizi işdən çıxardarlar. Qıza belə şantaj edib qoruzurlar. Qızın özünün deməyinə görə. Axırıncı məhkəməyə gec qız bu sözləri demək istəmir. Yaxşı, o paqonlar, o polislər qızınıza nə edib ki? Bilmirəm də nə edib. Orasını araşdıran olmadı. Qızınız demədi, ay ana, mənim başıma belə yox, belə. Yox, mən də vəkili ona görə tutmuşdum. Vəkil o araşdırmalı idi. Qadın vəkil ona görə tutdum ki, mənim qızım. Vəkiliniz kimdir, adı, soyadı? Ulduzə xanımdır, Şirvan şəhərindən. Soyadı nə? Soyadını bilmirəm vallahi. Dəqiq bilmirəm. Vəkiliniz bəs getdi qızınızla Aytəkin xanımla görüşdü, danışdı. Nə dedi vəkil gəlib sizə? Gəldi mənə heç nə demədi. Dedi ki, tərbiyəli ağıllı qızdır, adam inanmır ki, onun əlində bu iş olub. Zərif, nazik bir qızdır da, arıq. Saçını sığalladım, üzündən öpdüm. Dedim ki, hər şey yaxşı olacaq. Bununla da söhbət bitdi. Kürdaxanaya getmişdi. Burdan gəldi, kağız aldı, getdi kürdaxanaya. Vəssalam, qız da mənə dedi ki, mama, o mənə heç cürə maraqlanmadı. Hələ mənə bir işləmə belə dedi, darıxma, hər şey yaxşı olacaq. Vəssalam. Oradan gələndən sonra mən ona zəng elədim ki, getdim qızın yanına nə söhbətlədim. Dedi, heç nə yaxşı tərbiyəli qızdır, ağıllı qızdır. Qorxma, hər şey yaxşı olacaq. Belə oldu söhbətimiz, qurtardı. Ayın neçəsindən qızınızı tutublar? Yəni 16-sı bıçaqlanma hadisə oldu. 17-sindən qızınızı. Bəli, 17-si günü bıçaqlanma olub, həmin gündən də qızım oldu. 17-si bıçaqlanma. 17-si bıçaqlanma oldu. Sonra o vaxtından da kürdaxanaya 2-3 gün, mən 4 gün burada qaldı. Sanksiya oldu, nə oldusa, sonra qaldırdılar kürdaxanaya. Məhkəmələr nə vaq oldu? Bəs 7 il həbs verdilər qızımıza. 7 il həbsi ayın 13-də yoldaşlı məhkəməsi olub, özləri tanışdıq məhkəməsi olub. Yanvarın 13-də. Bəli, yanvarın 13-də hazırlıq olub da elə bil, ad familiya soruşub, aha, bizi soruşublar. 16-sında məhkəmə oldu. Bir də 22-sində oldu məhkəmə. 22-sində hökm oxundu. 22-sində hökm oxundu. Prokuror nə qədər istəmişdi məhkəmədə? Prokuror məhkəmədə dedi ki, 11 il, 3 ay. Məhkəmə isə 7 il verir. Bəli, məhkəmə girdilər, içəri biz oturmuşduq. Dedi ki, 7 il. Belə. Bu hökm oxunandan sonra qızın nəsə etirazını bildirdi mi hökmə? Etirazını o bildirdi ki, bir də mən... Çatdırası bir sözləri oldu mu? Hə, bir də o özünü qorumaq üçün dedi ki, bir də maddəmi salın heç olmasa aşağı. Xahiş edirəm, çox iş verilməsi, maddəmi salın aşağı. Sizə nəsə demədiniz mi? Biz heç nə. Özəl olaraq. Yox, heç nə, heç nə. Qızınızın Həmzə ilə hər hansı bir şəxsi münasibəti olub mu? O, orasını bilmirəm, mədəmiyib qızım. İstəyirəm, yəni bu unsuzda hadisə olub, yəni olur. Bu sosial şəbəkələrdə, məsələn, ictimailəşir, bəziləri qeyd edirlər ki, yəni bunu Həmzənin adından da deyirlər ki, Həmzə deyir ki, qızın 17 yaşından görə münasibəti olub, onunla bağlı nəsə? Gəldi qızın məclisinə deməyib. Çünki həmişə mən onun üstünə gedmişəm, sıxmışam evdə onu. Nəsə televizorda pisiyə baxıb sıxmışam, boğurmuşam, hara gedmişəm, mənlə gedib. Mənlə olub da evladım ancaq. Mən şübhəm bu oğlandan oldu ki, mənim qızımla polisin əlaqədə olmağı ancaq bu oğlandan keçib. Çünki yəni, bu oğlan onlarla dost olub. Tamam da bu... Yəni siz faktlar deyirsiniz, telefon verməyi, onunla danışmağı. Həmin adam məhkəmə istintaqı dövründə, istintaqa cəlb olunmur. Xeyr, olunmadı, qoymadılar. Dedilər ki, məhkəmə ümumiyyətlə açıq keçirildi ya qapalı? Qapalı özümüz ancaq ailə. Açıq məhkəmə yəni, heç kim. Vəkil, qızım, hə, iştirakçı kimi biz, şahid kimi biz olmuşuq orada, vəssalam. Yəni digər adamlar, yəni o polislər. Yo, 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 heç kim, heç kim, heç Həmzə atası ilə getmişdi ora, Həmzə özü girdi içəri. Bəlkə saat yarım o dindirdilər. Biz siz zərər çəkmiş kimi tək özü getdi. Həmzənin atası getmişdi polislə. Həmzəni xəstəxanaya aparan oğlan getmişdi, o da danışdıracaqdılar. Xəyal adında oğlan getmişdi, o da danışdıracaqdılar. 22-sində olan məhkəmə 15 dəqiqəlik məhkəmədə iş kəsildi. Nə şofer aparmışdı Həmzəni, o gəlmişdi. Nə xəyal gəlmişdi, nə də Həmzənin atası gəlmişdi. Xəyal kim idi? O da o işin içində əl var. Hansı ki, xəyalın evin aparır. Yəni, belə çıxıb, belə başa düşəcək ki, ittiham haqqında onlar şahid kimi dindirilməli idi. Dindirilmədi onlar. Orada hadisə, məhkəmə uzanmalı idi. Laq belə 8 dəfə məhkəmə ola bilərdi, 10 dəfə məhkəmə ola bilərdi. Axı, bu qızın yaşı azdır, buna təzik olunub, heç nəyə danışmayıbsa, hər məhkəmədə nə isə danışsa, siz orada materiyal toplamalıydılar. Qura Həmzə tərəfdən təzik oldu o məhkəmə. Hə, üzr istəyirəm. Bax, siz əvvəlcədə də dediniz, çıxışının əvvəlində ki,
Həmzə ilə bağlı Səlyanda bir çox hallar var, amma valideynlər susub. Sustular. Bəli, sustular. Belə bir qənaətə gəlmir ki, yəni o şayələr var ki, sizin qızınızla Həmzənin 17 qızınızın 17 yaşından əlaqələri olub. Yəni bu şayələr onu o gətirib o faktı. Bəlkə əl sahibdən də istifadə edib belə arada əsas. Hətta ki, mən o orasına gəlmək istəyirəm ki, yəni 17 yaşından mənim qızımın Həmzənin əlaqədə olmağını bilmirəm. Amma ola bilər ki, qonşu onu yoldan çıxıb onun vasitəsilə Həmzəyə yol tapa bilər. Çünki qız Demək, məhkəmədə ən sahib dindirilsəydi, bir çox... Dindirilsəydi bəlkə də. Əvvəldən mən dedim ki, Ulduziyə, orada Ceyhun müəllimə, Quliyeva, müstəntiqə. Mən əvvəldən dedim ki, niyə bu işi əvvəldən araşdırmırsınız ki, mənim qızım nətər oldu, gəldi Həmzəyə çağırdı. Əvvəldən siz onu araşdırsaydınız ki, mənim qızımın ailəsini dağıdan var. O da kimlərəsə bəlkə mənim qızımı ağzıma da gəlib satıb. Türkün məsələyə. Bəlkə satır mənim qızımı. Ən son qızınızla nə zaman danışmışsınız? Ən son qızımla danışmışam. Telefonda yəni uzanmayın. Sonra məhkəmədən sonra? Məhkəmədən sonra Akrınsı Bükürtə xanımda. Telefonla danışmışsınız. Nədir, nə danışdı? Heç nə, ancaq əsir qorxur ağlayır. Da Asrada da yəkdir. Yəni məhkəmədən sonra etap olunmur. 22-si günü məhkəmə olub. 22-si günü axşam saat 7-də mənim 7-nin yarısında qaldıracaqlar etap onu Bükürtə xanıya. Aparmayıblar oradadır. Xanım, siz... Mənə danışanda dedi ki, qatarda yer olmadı, mən getmədim, mən aparmadım. Acından öləm, yemək yox, qılım yox. Mən də anıyanda, bandeyim ki, bilmirəm, o vəziyyəti nə yerdədir orada. Balaca bir otaqda susam və başlayan, əğolu olan yerdə nə tər sürəyə yiyə bilər? Təmizkar uşaq idi. Hadisələrdən sonra Həmzə ilə hər hansı bir kontaktınız, əlaqəniz olub? Hadisədən sonra bir dəfə telefonda zəng elədim, çağırılandan, bəlkə 20 gün sonra zəng elədim. Dedim ki, anasiyan qızın səhvür bıçağı, indi səhv olub da belə filan, sənə görüşmək istəyirəm. Dedi, sən zəng edərəm, eləmədi. Sonra eşitdim ki, işə çıxır, getdim iş yerinə. Getdim iş yerinə, tapdım otağında söhbətlədim, yarasını açdı, mənə göstərdi. Dedim, gəl də şükür elə Allaha ki, sən yaşayırsan, işə çıxırsan. Məsələn, o 20 yaşında qızın axırı nə olacaq? Sən kömək eləməlisən mənə, dedi, eləyə bilmərəm. Kömək eləyə bilmərəm. Gəl də sonra bir dəfə görüşdüm ona, dedi ki, Mən şikayətçi deyiləm. Şikayətçi deyiləm. Daha sonra, yəni məhkəmədən sonra sizinlə görüşməyə kimsə cəhd edib? Məhkəmənin həyətində, Asrada məhkəmənin həyətində mənim oğlumun çiyinlə əlim qoydu, dedi, sən cavansan, nəyə başa düşərsən? Lənkəranın özünün 22-si günü, axırıncı məhkəmədə. Atınla alınan yaşlı adamdır, onlar öz bildiklərini deyirlər. Mən dedim ki, sənə nəl çəkməyəcəm də, və sən uzbatından mənim uşağım türmədədir. Sən uzbatından yatır burada mənim uşağım. Oğluma deyir ki, sən cavansan, nəyə başa düşərsən, bunlar deyir ki, oraya yazacam, bura yazacam da yuya, sən bunları başa salarsan. Hara yazsın da bu iş ona verilib, ən ağır güngül iş verilib ona. Bəs həmin anda oğlunuz Həmzəyə demədi ki, nəyə görə bacımın əlinə bıçaq verib mənim? Dilədi. Oğlum da zəif uşaqdır, zirək oğlandır. Safdır da, saf uşaqdır. Bu məsələ indi ictimailəşib. Yəni, Səlyan sakini Zamin Salayev bundan bağlı Həmzə ilə telefon danışıb, o yayılıb. Sonra onu həbs eləyiblər 30 sutka, işgəncə verildiyi bildirilir. Bunlarla bağlı məlumatınız varmı? Məlumatım telefonlardan oxudum məndə. Əslə, mən dedim ki, oradan çıxandan sonra onunla görüşmək lazımdır bizim ailədə. Çünki bizim ailənin üstündə o işgəncələri alıb. Mənim qızıma görə o işgəncələri alıb orada. Cəmatın Qaxmaq ilə dayanır. Bu məsələlər ictimailəşəndən sonra polis, istər polisdən, prokurorluqdan kimsə maraqlanırmı? Yəni, sən... Heç kim maraqlanmıyor. Bugün maraqlanırlar. Bugün mənzəb gəldi ki, prokurorla icra hakimiyyəti üçün çağırır. Yoldaşımdan məni. Dedim ki, gedməli görəm. Gedməyəcəm. Ona görə gedməyəcəm ki, məni orada Ceyhun Quliyev müstəntiq qoymadı prokurorla görüşməyə. Dedim, neyinirsən, prokurorun yanına gelib nə danışacaqsan, sənin qızın hadisə dövrədir. Dedim, bəs Həmzə bıçaqlanan günü prokuror, icra hakimiyyəti Həmzənin başının üstündə durub başına sığal çəkdilər. Zərər çəkən mən də zərər çəkmişdim. Kasıb təbəqə idim, ona görə mənə tərəf gəlmədilər. Bugünkü günəcən 5 ayın içində bir mənə maraqlanmayıblar. Bu adam ki, yoldaşımı işləndirdilər ki, qızımın əlində hadisə olub.